Çöp eləyin mənə. Bu çətin əvəcim. Mən 12 ildir ki, nədə qalıram. 2 ayda, 3 ayda mən belə əziyyət çəkməmişdim 12 ildə. 2 ayda, 3 ayda lob zətin əziyyətlər çəkəm. Kanalımıza müraciət edən Qaradağ rayon sakini Nuriyə İsmailova bildirir ki, şəkər xəstəsidir. 12 ildir ailəsi ilə birlikdə kirayədə yaşayır. Əlavə edir ki, yoldaşının maaşı ilə ancaq evi dolandıra bilirlər. Maddi imkanları çatmadığından ev ala bilmirlər. Vətəndaş pandemiya ilə əlaqədar karantin rejimi olduğundan son aylarda maddi cəhətdən çox çətinlik çəkdiklərini də qeyd edir. Mənim problemim evdir, evim yoxdur, torpağım yoxdur. Dəyərli qardaşlarımla, dəyərli bacılarımla kömək istəyəm. İlham Əliyevdən, prezidentimizdən, Mehriban xanımla kömək istəyəm. Mənim səsimə səs verin. Mən də anayım, mənim də arzularım var. Mən xəyallarla yaşamaq istəmiyorum. Mən də anayım. Hər dediklərini ala bilmiyorum. Borcum çoxdur, işıq pulu ödəyə bilmiyorum. Su pulu ödəyə bilmiyorum, ev pulu verə bilmiyorum, 12 ildir kirədə yaşayıram. Sizdən çox xahiş edirəm, mənə kömək edin, İlham Əliyev. Mehriban xanım, mənim dərdim evdir. Özüm şəkər xəstəsiyim. Büyüm varam, sabah yoxam, mən 3 uşağım üçün əlləşirəm. Mən də istəyirəm ki, onların da ev eşikləri olsun. Mən öləndə ortalıqda qalmasın mənim 3 qızlarım. Çox xahiş edirəm, mənim yoldaşım fəhlədir. İş olanda işləyir, iş olmayanda işləmir. Yazırlar ki, onun yoldaşını işləmir, eləmir, işləyir. Ama ancaq çörək pulu, başqa işıq pulu, su pulu ödəyə bilmir. Dükanlara borcum çoxdur, vəziyyətim çox çətindir. Mənə kömək eləyin, çox xahiş edirəm. 530 manat kirə pulum yığımı qalıb. Mən də anayam, mənim də arzularım var. Xəyallarla yaşayıram. Gecə yatmıram, gündüz yatmıram. Üç kızlarım için əlləşirəm, onların da evləri olsun. Çətindir vəziyyətim, borcum çoxdur. Neyim, yerdə Allah göydə sizə umudam. Nuriyə xanım kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və imkanlı şəxslərə müraciət edir. O, övladlarının sağlam böyüməsi üçün onlara ev verilməsini və yardım edilməsini xahiş edir. İlham Əliyev, İrman qalın, sizdən kömək istəyirəm. Mən də anlayam, siz də mənim kimi anasız, atasız. Mənim kimi minlərlər insan var, evsiz, eşsizlər. Çox xahiş edirəm, kömək edirəm, mənim bu çətinlikdən qutarım. İstədiklərini ala bilmiyorum, istədiklərini geyindirə bilmiyorum. Onun bunun paltalarını geyindirəm. Çox xahiş edirəm, mənə kömək edirəm.